Eramızdan əvvəl 1-ci minillikdən etibarən antik dövr müəllifləri Azərbaycanın bu ərazisində, yəni tarixən Albaniya adlanan ərazisində, Qafqazın bu bölgəsində yaşayan insanları Albanlar adlandırırdı. Qədim Azərbaycan dövləti olan Albaniyanın bugünə qədər gəlib çatmış bütün rayonlarda məbədləri mövcuddur. Çox təəssüf ki, əvvəl Çar Rusiyasının işğalı altına düşərkən, sonraki mərhələdə isə Sovet rejimlərində Azərbaycan sərhədlərinin kənarda qalan Alban məbədləri çox pis hala düşdü. Bir məbəd min illər boyu, əsrlər boyu bir xalqın daşıdığı, yaratdığı bütün mədəniyyətin təcəssümüdür. Bu məbədlər Azərbaycan dövlətçinin tarixini və tarixin dərin köklərindən xəbər verdiyini göstərir. Böyüklərimizin yaratdıqlarına sayğı göstərək ki, gələcəkdə kiçiklərimiz də, yəni bizdən sonra gələn nəsillər də həmən abidiyə qayğı ilə yanaşsın. O zaman bizi tarixi köklərdən qopartmaq mümkün olmayacaq. Sizlərə də məlum olduğu kimi, Azərbaycanın şimal-qərb bölgəsi təkcə Qafqazda deyil, dünyada özünün tarixi abidələrini, xüsusilə də məbədlərini görə seçilən bir bölgədir. Bu bölgənin tarixi abidələri dünya üçün öyrənilməmiş və öyrənilməsinə ehtiyac olan bir abidələrdir. Dünya tarixini öyrənmək üçün və eləcə də ayrı-ayrı etnosları öyrənmək üçün mütləq bir neçə amilə xüsusi diqqət yetirmək lazımdır. Bunun birincisi toponomikadır, ikincisi etnonimika, yəni həmən millətin etnosun adı məsələsidir. Məsələn, elə xalqlar var ki, onlarda etnosundan toponomika üst-üstə düşür və bu cür dövlətlər adətən belə deyə, həmən millətin adınla tanınır və o halda elə bir mübahisə törəmir. Lakin elə halda var ki, toponomika ilə etnonim üst-üstə düşsə belə, hazırda orada yaşayan etnosla həmən bölgənin adını daşıyan etnotoponim üst-üstə düşmür. Fransa. Bütün dünya keçmiş Qalliya deyilən bir ərazini, hansı ki Qallar özləri kelt olduqları halda, hazırda Alman tayfası olan Frankların adı ilə tanıyırlar. Baxmayaraq ki, Fransızlar özləri roman dilli xalqdır. Lakin Alman tayfasının adını daşıyırlar. Başqa bir misal. Bütün dünya bugün Bolqarıstanı bir Slavyan dövləti, Bolqarları bir Slavyan xalqı kimi tanıyırlar. Baxmayaraq ki, tarixi Bulqarlar türk mənşəli etnosudur, yəni türkdürlər. Elə xalqlar da var ki, onlar getdiyi bölgələrə məskunlaşandan sonra orada etnos formalaşır. Məsələn, götürək Meksikalılar və yaxud bugünkü Amerikalılar, İran özü, İraq özü bu etnos adı daşımır. Bu daha çox toponomika ilə bağlıdır. Və eləcə də tarixi Alban adı təkcə Qafqaza aid deyil. Yəni, bugünkü Britaniya adalarında da Albaniya adlı yaşayış məskəni var, Şotlandiyada yerləşir. Albaniya adında Balkan yarımadasında da toponomikanı daşıyır və hətta baxmayaraq ki, onlar özləri özlərinə şkiptar, yəni xoş danışan mənasını verir, ancaq dünya onları Albaniya deyə tanıyır və bizim Qafqaz Albaniyası deyə, yəni bizim Albaniya. Albanlar sözünün etimologiyasına, mənşəyinə gələcək olsaq, bu igid, cəsur döyüşçülərin, igidlərin, cəsurların vətəni anlamını verir. Alp sözünün özündə bir ucalıq var. Necə ki, bugün o Avropada da həmən ki, Alp dağlar zirvəsi var. Alp haradasa ucalıq, zirvəlik mənasını verir. Fikir versək, Alp və ər sözü arasında faktik olaraq sinonimdir türk dilləri üçün. Ərən və yaxud Alpan. Hər ikisi eyni mənanı verir. Sonundakı şəkilçi isə məkan yer bildirirdi. Albaniya, Alpaniya, igidlərin, cəsurların adları və bugün
proto-türklərdən başlayaraq izlədiyimiz türk tarixində Alban etnosuna, tayfasına rast olunur. Bu, qədim türk soylarının birisidir. Məhz onların yaşadığı bölgədə Albaniya adlanır. Çin heroqlifindən, hər bir heroqlifin özünün öz adı var. Çin heroqlifindən Azərbaycan, yəni Azərbaycan yazılanda heroqlifin adı Alban. Səslənişi Azərbaycan. Mərhum akademik Ziya Bünyad özünün araşdırmalarının birində göstərirdi ki, biz Albanlar erməni və gürcülərdən 270 il daha öncə xristiyanlığı birbaşa həvarilərdən, apostollardan, İsa Peyğəmbərin şagirdlərindən qəbul eləmişik və Alban kilsələri Cənubi Qafqaza yeganə kilsədir ki, həvari kilsələri, apostol kilsələri adlanır. Kitab-ı Dədəm Qorqudda iki yerdə məhz Alban formasında etnonim adı çəkilir. Bunlardan birincisində Albanlar başı qazan xan ifadəsi işlənir. Və əgər Dədə Qorqud dastanlarını analiz eləsək, faktiki olaraq Qazan xanın rütbəsi bəylər bəyidir və Bayandır xana, yəni xanlar xanına tabi olur. Və Qazan xan Albanlar başı hesab edilir. Taxtıma bir alt igid sahib olsun, ondan sonra da taxtı taxt onun oğluna və oğlunun oğluna qismət olsun. Taxtı taxtımı kürəkənim, Sadır oğlu, Kitab Dədəm Qorqudda Oğuzlar özü iç Oğuz'a və dış Oğuz'a bölünür. Qazan xan iç Oğuz'un bəylər bəyidir. Və Kitab Dədəm Qorqud dastanlarının tarixi coğrafiyasına baxsaq, bugünkü Cənubi Qafqazdakı Azərbaycan torpaqları ilə tam şəkildə üst-üstə düşür. Dumanın qalası bugün də yerində qalır Dumanis qalası. Qara Dərvənd bugün də Qarsınan Ərzurum ortasında qalır. Diyarbəkir olduğu kimi qalır. Hamit Mardin olduğu kimi qalır. Naxçıvan Dərə Şam olduğu kimi qalır. Göycə Dəniz olduğu kimi qalır. Kitab Dədəm Qorqudda ikinci dəfə isə Alban adı. Əkrək-səkrək boy deyilən bir boyda Əkrək ki gedir əsir düşür. Qardaşı bunun ardınca gedərkən yuxu görür. Deyir, vəl uykuda, yəni yuxumda deyir mən, ağ boz atlar çapdıran Albanlar gördüm. Pəhləvi mənbələrində isə regionun adı Alvang, yəni qırmızı məbəd formasında işlənir. Bu da yenə fikir verirsə, müəyyən mənada Dədə Qorqud dastanları ilə səsləşir. Pəhləvi mənbələrində, məsələn, bölgənin adı Ağvan formasında işlənir. Ağvan və ya Ağban. Qazan xanın evi yağmalanarkən, Qazan xan təsvir edir, Ağban evlərim talana getmiş. Ağ dilimizdə işlənir. Ban indi də Azərbaycanlının elə dialektləri var ki, orada evin damı mənasında işlənir. Xoş gəlmişsən, xoş gəlmişsən. Sən qızılı çadıra buyuracaqsan. Sağ ol. Sən də buyur ağ çadıra. Dirsə xan boyuna xatırlayaq, deyir, oğlu olanı ağ çadıra, qızı olanı qırmızı çadıra. Yəni, qırmızı damlı, ağ damlı evlə. Və çox güman ki, bizim elə bir hissəsi erməni işğal altından Ağdam sözünün özü də birbaşa ilə Albaniyanın, əgər tarixi coğrafiyasına fikir versə, düz mərkəzinə düşür sözün əsli mənasında ilə Ağdam sözü ilə Ağban sözü ilə tam şəkildə səsləşən bir toponimdir. Mən Yunan coğrafiyacısı Strabonun adını xüsusi vurğulamaq istəyirəm. O deyir ki, mən dünyanın heç yerində görmədiyim qədər çoxsaylı məbədləri gördüm və öz əsərində o bunu çoxlu məbədi olan torpaq adlandırır. Alban tarixçisi Musa Kalankatlı özünün Alban tarixi əsərində qeyd eləyir ki, İsa Peyğəmbərin həvariləri, daha sonra da onların şagirdləri Albaniyanın Çola vilayətində, sonra Şəki vilayətində, bugün bizim Kiş məbədi deyə tanıdığımız o məbədin əsası qoyuldu. Orada qansız qurbanlar verildi və Albaniyanın şimal-qərb bölgəsində daha çox erkən xristiyan dövrünə aid olan Alban məbədləri vardır. Lakin Azərbaycan adı hansı ərazilərə aid edilirdisə tarixən, mən bugün İrəvanı qeyd eləmək istəyirəm, Göyçəni qeyd eləmək istəyirəm, mən bugün Gədəbəyi, Kəlbəcəri, mən Dağlıq Qarabağı qeyd eləmək istəyirəm ki, saysız miqdarda Alban məbədləri vardır.
təxminən 8-ci əsr ərəb işğalından sonra Alban kilsələrinin mərkəzi Qarabağdakı Gəncəsar məbədinə köçürülmüşdü və bir neçə yüz il Alban kilsələrinin mərkəzi oradan idarə olunurdu. O abidələrin böyük bir qisminin sərhədləri bugünkü Azərbaycan Respublikasının sərhədlərinə sadəcə sığışmır. Albaniya bugünkü Dağıstanın bütün cənub vilayətlərini Xəzər dənizindən Qara dəniz sahillərinə qədər, yəni ən azı Tiflisə qədər olan ərazini Göyçə gölünü də içərisinə daxil eləməklə bugün İrəvan adlandırdığımız bütün ərazini əhatə eləyirdi, ehtiva eləyirdi. Tək Allahlı dinlər Albaniyada çox sürətlə qəbul olunurdu. O cümlədən Xristiyan dini də tək Allahlı dinlərdən olduğuna görə, onun kitabı səmavi kitablardan hesab edildiyinə görə Albanlar onu qəbul elədilər. Və təbii ki, bu ərazidəki bütün ilk Xristiyan abidələrini biz Alban məbədləri adlandırırıq. Çünki Albanlar Xristiyanlığı qəbul elədikləri zaman hələ Gürcülər Xristiyanlığı qəbul eləməmişdilər. 705-ci ildə Bizansdan da xilafət müharibə aparır deyə diofizitlərdən təmizləmək istəyirdilər. Həmən Albanlar dediyimiz etnoslar diofizit təriqətindən idilər. Və bunları monofizit, hansı ki həmən təriqətin özü qovulmuşdu 451-ci kilsədən, onlara döndərmək meyli olanda çox İslamı qəbul elədi. Və onda bildirilir ki, Alban dilində olan yüzlərlə kitab tər-tər çaydalar. Həmən məlumat ilə Musa Kalanqaqlının öz kitabında verir. Monofizit təriqətindən olan Katolikos əmr verir ki, həmən kitabların bir çoxu pəhləvi və hay dillərinə tərcüm edilsin. Onda deyim ki, o zaman burada erməni axtarmaq düzgün deyil. Yəni, bugünkü bizim anlamızdakı erməni axtarmaq düzgün deyil. Niyə? Çünki o hay dili dediyimiz dilin özü 60% pəhləvi dilindən ibarət idi. Yalnız sonraki mərhələdə indiki hay dili şəkilinə düşdü. Bizim əcdadlarımız, eləcə də Albanların özləri də İslam dinini qəbul elədilər. Və sanki o Xristiyan abidələrindən biz qopmuş kimi oldu. Və o boşluğu kimlər doldurdu? Əvvəlcə Bizansın köməyinə diofizit Gürcülər və sonradan 1813-28-ci illərdə kütləvi şəkildə köçürülən hayla Göyçə ətrafındakı bütün o məbədlər Alban məbədlərdir. Keçən əsrin 50-ci illərində indiki Gürcüstan ərazisində, indiki Ermənistan ərazisində olan bu abidələrə qarşı ya daşlarını söküb aparıblar, ya üstlərindəki bəzək xaçqar deyidilər, qəşək bəzəkləri söküb aparıblar. Bunlar özünü müydüsə, bunu niyə söküb aparıblar? Dumanis rayonunda Alban kilsəsini sökülüb, daşları döşəmə kimi yerə sərfləb. Həmə üstündə baxırsan Alban yazılar. Həmən talini İslam dövründə tikilmiş məbədlərə də göstərir. İndiki Ermənistan arasında nə ilə fərqlənir? Monofizitlərlə diofizitlərin mehrablar arasında fərqlilik var. O mehrabların çox vaxt haylar iki dənəsini hörürlər, bir dənəsini saxlayırlar. Eyni şey çox təəssüf ki, Gürcüstanda müşahidə eləmək mümkündür. Mehrab, hansı ki mehrabın üstündə yazı adətən mütləq yazı olur Tanrıya dua. Neçə mehrabın üstünü mən görmüşəm ki, dəniz sementinlə betonunu yuflar. Adam özünün olan abidəni betonla o yazını itirməyə çalışarmı? Təbii ki, yox. Borçalının bugün indi Telavari qoylu adı, əsl adı isə Faxralıdır tarix adı. 8 ayaq deyilən məbəd var. Həmin 8 ayaq deyilən məbədin analoguna, biz Şumerlərdə rast gəlirik, 8 güşəli ulduz formasında fundamenti qoyulan məbəd. Bugün o məbədin başına hansı oyunlar gətirdi? Bugün həmən məbəd güya restavrasiya adı altında kilsiyə çevirdi. İllər öncə biz uşaqlığımızı bu məbədin ətrafında, buradakı fındıq bağlarında keçirdik. Və yalnız öndə görünən tikili hissəsi bəlli idi. Bu yeri də İslamdan öncəyə aid olduğu üçün nənələr və babalar bizə onun yanına yaxınlaşmağı, orada oynamağı bir növ yasaqlayırdılar.
Lakin zaman keçdikcə bir tədqiqatçı olaraq bunları araşdırmağa başladıqda öncə abidə və abidənin ətraf əraziləri diqqətimi cəlb eləyirdi. Azərbaycan Milli Elmlər Akademiyasının Arxeologiya və Etnografiya İnstitutunda işləyən bir çox elmi işçilərlə burada olduq və fikir mübadiləsi apardıq. Ön hissə Nartex, yəni zəng qülləsi olan hissədirsə, mütləq o bir məbədi özündə ehtiva eləməli, bir məbədin işarəsini verməli idi. Onun arxasında bugün görünən bu hissə görünmürdü. Bir kiçik torpaq təpəciyinin altındaydı. Lakin qışda qar yağdığı zaman divarların üzəri əriyirdi. Buradan da bizə bəzi şeyləri bəlli eləyirdi. Beləliklə bu üzə çıxdı və bu sadəcə bir türbə deyil, çox qədim erkən xristiyan dövrünə aid olan erkən orta əsrlərin qədim bir Alban məbədi olduğu qazıntı nəticəsində təsdiq olundu. Alban məbədlərinin əksəriyyətinin xüsusilə də daha qədim dövrə getdikcə fikir versək, kənarında daş qoçlar var və yaxud balballar var. O balballar ki, Orta Asiyada türklərə aid edilir, bəs burada kimə aid olursun ola? Orta Asiyada düzdür, balballar var, yanında məbəd yoxdur. Lakin burada məbəd var və yanında balballar var. Orta Asiyada daş qoçlar var, yanında məbəd yoxdur. Ancaq burada məbədlər var və yanında daş qoçlar var və orada dəfn edilmiş insanlar var. Bu nəyin göstəricisidir? Əgər orada, yəni daha çox belə deyək şamançılıq, ondan sonra manixeyçilik güc gəlirdisə, təbii ki, burada, yəni Qafqaz sivilizasiyası içərisində yaranan mədəniyyətlə, Mərkəz Asiyada yaranan mədəniyyət həm təbii iqlim şəraitinə görə, həm etnos baxımından eyni ola bilməzdi. Etnoslar qohum ola bilərdilər, Orta Asiyanın eyni kökdən ola bilərdilər. Lakin buranın təbii şəraiti, buranın tikinti üslubu, təbii ki, yenilik tələb edir. Musa Kalankaytın yazdığına görə, deyir ki, şərq kilsələrinin anası Faddeyin şagirdi Yelisey tərəfindən inşa edildi və indiki Şəki rayonu ərazisindəki Kiş monastırı göstərilir və həmən məbəd şərq kilsələrinin anası sayılır. Baxın, məbədin bünövrəsinə doğru gedən hissə nə qədər qalındı. Mən düşünürdüm ki, bu daha öncəki bir məbədin qalıqları ola bilər. Təxminən yerin üstündən metrə yarıma qədər aşağı bizə 1500 il tarix deməkdir. Baxın, cübbaxana hissəsinə. Bu, çox nadir rast olunan bir yerdir. İbadət zamanı və ibadətdən sonra din xadimi öz güşəsinə çəkilirdi və yaxud da günahların dinlənilməsi. Baxın, burada bu mihrab hissəsini görürsünüz, Alban məbədləri bir ya iki pilləli olmasına görə fərqlənirdi. Tam fərqli və sonralar rast olunmayan məbəd quruluşu var burada. Hiss eləyirsinizmi ki, malası hələ qalmaqdadır. Yəni, mala o dərəcədə mükəmməl işlənib ki, 1000 il, 1500 ildir suyun, qarın, yağışın, o rütubətin olmasına baxmayaraq yenə qalmaqdadır. Məbədlərin daha qədim olmasını göstərən əlamətlər ilk növbədə, baxın, bu iri çay daşlarıdır. Yəni, Albanlarda tikilən ilk məbədlərin hamısı iri çay daşlarından tikilirdi. Bütün araşdırılan Alban məbədlərinin hamısının mihrab hissəsi, xüsusilə müqəddəs və mübarək hesab edilən hissəsi şərqə doğru yönəlir. Yəni, günəşin çıxdığı, gün doğan ölkə, türklərin əzəli əbədi vətəni hesab olunan Turan yurduna doğru, o yurdu, o bölgəni və ilk xaçın doğulduğu, dünyanın dərk edilməsi fəlsəfəsinin meydana gəldiyi torpaqlara doğru yönəlir. Və onun istiqaməti, yəni qapı, giriş hissəsi isə qərbə doğru idi.
Alban məbədi Zaqatala ərazisində kifayət qədər var və xüsusilə bizim məbədlərimiz, bizim tarixi abidələrimiz dağlıq ərazilərdə daha çoxdur. Eyni zamanda kəndlərimizdə də mövcuddur. Bunlardan birisi gördüyümüz kilsənin özündə tikilmiş abidə idi. Məbəd Albaniyanın dövrünə uyğun zamanlara təsadüf edir, lakin erkən orta əsrlərdə və zaman keçdikcə bugünə qədər də Albaniya məbədinin üzərində başqa məqsədlərdə tikinti formaları dəyişdirilmiş və o müxtəlif funksiyalı dini inancların həyata keçiriləcəyi məbədlər siyasına daxil edilmişdir. Erkən orta əsrlərdə başlanmış bu kiçik Alban məbədi 19-cu əsrə qədər öz varlığını qoruyub saxlamışdır. Lakin Azərbaycanın, eləcə də Zaqatala ərazisinin Çar Rusiyası tərəfindən işğal edilməsindən sonra məbədin düz yanında böyük Zaqatala qalası tikilmişdir və buradakı Rus əskərlərinə və məhbuslara Zaqatala qalasının içində olduğu kimi Rus kilsəsinin tikilməsi vacib görülmüş və Alban məbədinin üzərində bu görünən böyük bir kilsə inşa olunmuşdur. Bundan başqa Mamırıq kəndində Alban abidələri mövcuddur. Yenə də Mamırıq kənd ərazisində, dağlıq ərazidə, dağ başında Armatay, yerli əhalinin Armatay adlandırdığı tarixi abidə var, böyük bir abidədir. O da müdafiə məqsədli tikilmiş qalalardan birisidir. Eyni zamanda rayonun Tala kəndində Alban məbədləri mövcuddur. Əliyabad qəsəbəsində də Alban abidələri mövcuddur. Daha çox bu məbədlərə biz harda rast gəlirik? Birinci növbədə hardakı sonrakı mərhələdə Cənubi Qafqazın xristianlıq qalan bölgələrində adətən Alban məbədləri saxlanılıb. O da niyə? Çünki həmin xalqlar buna sahib çıxandan sonra. Bu bir növ, belə deyək ki, bu abidələrin bitirilmə metodudur. İkincisi isə fikir versə, daha çox dağlıq bölgələrdə və əl-ayaq çatmayan yerlərdə, yəni düzənlik yerlərdə bunların çoxu qalmayıb. Keçmiş Alban kilsələrində müəyyən rekonstruksiya prosesləri də gedib və sonradan Alban izinin tam itirilməsi Çar Rusiyasının işğalı və Sovet rejimi dövründə oldu. Bu da təbii ki, Çar Rusiyasının buraya ilk nüfuz elədiyi günlərdən 1722-ci ildən üzü bərq edən bir proses idi. Balakən rayonunun Qullar kəndində yerləşən bu abidədə tipik bir nefli Alban məbədlərindən birisidir. Və göründüyü kimi Alban məbədin mihrab hissəsi daha salamat görünür, onun giriş hissəsi qərbə doğrudur. Tipik Alban məbədləri və içərisində və çölündəki ölçülərinə görə danılmaz Alban məbədlərindən birisidir. Bu abidələri digər abidələrdən, daha doğrusu erməni-gürcü məbədlərindən necə fərqləndirmək olar? Həm çöl ölkələrində fərqləri var, şimal divarla cənub divarın arasında bu digər bölgələrin, digər xalqlara məxsus olan abidələrdə bu müşahidə olunmur. Digər tərəfdə mehrab və mehraba qalxan pillələri bu abidənin Alban mənsubluğunu qəti şəkildə göstərir. Çox vaxt, çox təəssüf ki, xaçı xristianlığın simvolu kimi qəbul edirlər. Ayparanı İslamın simvolu kimi qəbul edirlər. Lakin bu düzgün deyil. Və qəribə burasıdır ki, xaçı simvol olaraq Avropaya aparan, Ayparanı İslamın belə deyək, xilası rəmzi şəklinə gətirib çıxardan xalq türklərdir. Alban xaçı bərabər tərəfli xaçıdır ilk dövründə. Bu xaç qədim türklərin, proto-türklərin dünyanı dərk eləmə fəlsəfəsi haqqında, dünyanın cəhətləri haqqında artıq düşüncələrindən irəli gəlirdi. Və Hunların Avropaya hərəkəti ilə bir yerdə xaç tədricən xristianlığa gətirilmiş oldu. Bu məsələn bir tərəfi. İkinci bir tərəfi məhz Alban tayfaları
hələ eramızdan əvvəlki əsrlərdə belə bu xaçın, bu simvolların daşıyıcılarından olan qədim türklərdilər. Azərbaycanın hər yerində, xüsusilə şimal-qərb bölgəsində bugün Alban məbədlərinin çoxsaylı olması, buradakı insanların bilavasitə, birbaşa Alban mədəniyyətinin Albanların varisi olduğunu bir tədqiqatçı olaraq demək istəyirəm. Çünki bu mədəniyyət qədim Alban mədəniyyəti üzərində formalaşmışdır. Attila ilə Qafqaz xristiyanları ilk dəfə görüşəndə onun bayrağında 8 güşəli xaç görürlər. Və ona təklif edirlər ki, bəs bizim simvolikamız eynidir. Və o zaman Attila İncillə tanış olandan sonra çox böyük dəyər verir ona. Və deyir ki, burada bircə yanlışlıq var. İsa Tengri xanın oğlu olmalıdır. Yəni, Türk üçün Tengri xandır əsas ilah. Qalan atributlar oxşuyurdular və həmən o sonradan nasistlərin biabr elədiyi deyək ki, o svastika və yaxud çərxi fələk. Onun deməli bir Hint variantı var, bir Türk variantı var. Hint variantı tam Almanlar belə deyək ki, bu GG formasında olan xaç formasıdır. Türk forması isə 8 güşəli, yəni bugünkü bizim bayrağımızın özündəki. Onu da deyim ki, 8 güşəli ulduzu ideoqramma şəklinə salıb oxuyanda çox qəribə bir səslənişi var. Tengri, yəni Tanrı. Aypariya gəlincə isə, bugünkü İslam ölkələrinin əksəriyyətinin bayrağını bəzəyən aypara var. Xilafət tarixi faktiki olaraq 3 dövrə bölünür. Xalifə-i Raşidun dönəmində bilirik ki, bayrağın rəngi yaşıl idi. Əməvilər dövründə ancaq ağ bayraq olur, üstündə heç nə yox idi. Abbasilər dönəmində qara bayraq olur, üstündə heç nə yox idi. Aypara'nı Türk gətirdi. Musa Kalankaytuk'dan bir epizodu yada salmaq istəyirdim. Deyir ki, qırmızı körpü ətrafında yaşayan, yenə qırmızı körpünün tarixini bəzən biz 11-ci əsrə gətirib çıxardırıq. Amma orada söhbət 4-cü əsrdən gedir. Deyir, qırmızı körpünün ətrafında yaşayan Sabirlərin boynunda xaç formalı 8 güşəli ulduz var. Bu xaçı təkcə xristianlığın simvoluna çevirmək, xristianlığa aid eləmək düzgün deyil. Bilirsiniz bu nəyə bənziyir? Biz Novruz dediyimiz bayramın atributlarını ki, gülünç bir formada atəşpərəstliyə bağlayırıq. Halbuki heç bir atəşpərəst hoppanıb, ağırlığım uğurluğum sana geçsin deməz. Eyni zamanda heç bir xristiyan da Peyğəmbərinin çarmıxa çəkildiyi bir şeyə inanmaz. Bu da görünür erkən orta əsrlərdə xalqların böyük köçü zamanı Avropaya daşınmış bir inan, bir inanc forması. Məbəd təkcə bir ibadət yeri deyil, bir xalqın məişətini, mədəniyyətini, inanc etiqadını, dünya görüşünü və bəşəriyyətə baxışını təqdim eləyən bir nümunədir, bir yadigardır. O baxımdan deyirəm ki, bəşəriyyət üçün Azərbaycan şimal-qərb bölgəsi tolerantlıq, multikulturalizm dəyərləri ən çox özündə daşıyan və bəlkə də təbliğ eləyən bir bölgədir. Bir millətin tarixini təhrif etmək olar, onun yaratdığı abidəni məhv etmək olar, lakin tarixin haqq səsini boğmaq mümkün deyil. Bunlar bizim keçmişimizdir. Keçmişinə güllə atan xalqı gələcək topla qarşılayır. Böyüklərimizin yaratdıqlarına sayğı göstərək ki, gələcəkdə kiçiklərimiz də, yəni bizdən sonra gələn nəsillər də həmən abidəyə qayğı ilə yanaşsın. O zaman bizi tarixi köklərdən qopartmaq mümkün olmuyor.